İlahi, bizlə imamımızın arasında qəlbi rabitə, qəlbi bağlantı yarat. Bundan böyük zülüm yoxdur ki, insanın qəlbi Allahın hərəmidir, olmalıdır. Amma o qəlbdə günahlar səbəbindən şeytan məskunlaşır. Deyiblər, insan istəsə qəlbini Allahın hərəmi eləsin, qəlb çevrilsin olsun Allahın hərəmi. Deyiblər, yollarından biri budur ki, gərək özvü kamil insana aparıb çatdırasan. Özvü kamil bir şəxsiyyətə, imama, peyğəmbərə aparıb onlara qovuşdurasan. Qəlbivi aparıb imam zamanın qəlbinə bağlayasan, bir rabitə yaradasan. Nəyə məşğul olsan, onu eşidəcəksən. Deyirlər, Ayətullah Bəhcət məscidə daxil olanda, biri qayıdıb ki, ağa gəlir, ağa gəlir, səs köy salıblar ki, ağa gəlir. Deyir, onu deyəndə Ayətullah Bəhcət başını qaldırır belə, çox belə həyəcanlı bir halla. Deyir, hanı ağa? Haradadır ağa? Deyirlər, ağa, sən deyirik, yəni sən gəlirsən. Deyir, mən düz ağa gəlir, elə bildim imam zaman ağa gəlir. Mənim nəzərimdə ağa odur. Mən elə bildim onu deyir. Çünki beyin, qəlb, ağıl, hamısı ona məşğuldur. Kim nə deyir, elə bilir ki, ondan danışırlar. Zəhnin nəyə məşğul olduğu, qəlbin nəyə məşğul olduğu, onu eşitmək istəyəcəksən. İnsanın zəhnini, qəlbini hansı xəyallar məşğul edibsə, insan bu aləmdə onu görəcək. Oradan qırağa çıxa bilmir. Allah Peyğəmbərə buyurur ki, minhum mən yənzuru iləyik. Peyğəmbər, bunların bəziləri sənə baxırlar. Gözlərinlə baxırlar sənə. Əmma la yubsirun, amma görmürlər səni. Baxır, amma görmür ki. Əgər qəlbi öldürməsən, günahla onu xarab eləməsən, bu qəlbi zülm eləməklə öldürməsən, bu qəlb imamı görər, qəlb imamı dərk edər. Ən mühümü bu qəlbdir. Səfalı bir qəlb yaradasan, o qəlbivi Allaha verəsən, elə bir qəlb düzəldəsən ki, orada kin, küdurət olmasın, orada nifrət olmasın, orada qəzəb olmasın, orada şəhvət olmasın, dünya məhəbbəti olmasın. Allahdan razı bir qəlb düzəldəsən. Qəlbin Allahdan narazı olmasın. Yaşayışından narazı olsan da Allahdan narazı olma. Allahdan razı ol. Və o qəlbi düzəltmək üçün gərək Allah dostları ilə rabitə qurasan. Ona görə nüdbə duası buyurur ki, ilahi, bizlə imamımızın arasında qəlbi rabitə, qəlbi bağlantı yaratır.